Yayımı Baksel'in desteğiyle izleyirsiniz. Futzal üzrə Avropa Çempionatının əsas seçmə mərhələsində Azərbaycan və Danimarka milli komandaları qarşılaşıb. Qarşılaşma 11-2 hesabı ilə millimizin xeyrinə başa çatıb. Və gol! Nəhayət ki, top qapıdan keçir. Eduardo kazanır topu Eduardo. Ece Peraça'da ve gol! Ağıllı bir gol izleyirik Azerbaycan futbolcularından. Barisov'la oynadı. Augusto, Barisov ve gol! Daha bir güzel hücum ve alakalı izleyirik Vitali Barisov'un ifasında. Bo Andersen hal-hazırda Danimarka millisinin kapısını koruyor. Meydanda Kevin Jongensen. Danimarkalılar hesab arasındaki fərqi azaldırlar. Bəli, müdafiədə ani boşluq və ikinci hissəyə Danimarka futbolçuları qolla başlayırlar. Amadeo və gol! Əla ötürmə Ataye və gol! İsa Ataye bir qədər öncə. Markalar ucundadır. Brunello. Və təəssüf ki, dərhal da top bırakırıq. Start heyətində o yazılmışdı protokola. Augusto 2 dəfə zərbə və nəhayət sonuncu zərbə. Augusto 3-cü cəhddən nail oldu. Çovdarov. Əla ötürmə Çovdarova. Çovdarov və gol! Xeyli böyüdüyünü gördülər və baş məhsul timeout götürdü. Timeout olsa da qərarı alındı ki, belə bir qərar qəbul olunsun. Qapı boşdur və istifadə edilir rəqibin. Təhlükəli hücum qurmaq olar. Eduardo Fərzəliyev qoyur da fərqlənsin və belə də olur. Fərzəliyev də öz qolunu vurur bu görüşdə. Qol! Bütün oyunculara oynamaq imkanı yaradılır. Qol! Söhbət kimdən gedir? Hiç səslənməyib, yarım saniyə qalıb, saniyənin yarısı. Və bu da final ki səslənir örmək tamaşaçılar. Azərbaycan komandası Danimarka üzərində parlaq qələbə qazanır.